Şənbə bazar ondan on kiyə. Günü-gündən daha çox özümü müğənni kimi hiss eləməyə başlayıram. Çox sevirəm oxumağı, oynamağı. Amma bu gün bizim bu necə deyirlər, o indi bizim dilimizdə biz buna şapka deyirik, başlanğıc deyirik. Hə, onun özünə özəl bir məqsədi olacaq. Çünki istəyirəm bu gün gələn bütün qonaqlarımız bu mahnını oynaya-oynaya, rəqs eləyə-eləyə başlasınlar. Alınar sizcə? Bilmirəm alınar, alınmaz. Amma onu bilirəm ki artıq qapımızın qarşısında çox qonaqlarımız var. Bilirsiniz, artıq bu il, daha doğrusu son neçə ildə filmlərimizin sayı günü-gündən artır. Komediyalarımızın sayı ildən ilə çoxalır. Ona görə də bugün biz sizi yeni filmlərlə, yeni komediya ilə və artıq yavaş-yavaş dekabr ayında yayımlanacaq gülülləri orada. Dekabr ayında yayımlanacaq. Yeni filmlə tanış eləyəcəyik. İnşallah ki, bugün buna görə bizə bir şabaş verərlər. O nə idi? Şabaş idi. Şabaşlıq musiqi. Sabahınız xeyr olsun. Şənbə səhərində biz başlayırıq. Saro çaylarımızla başlayırıq. Saromuz dəmlənib. Bugün mən niyə belə geyinmişəm deyəcəksinizsə. Çünki neçə illərdən sonra soyducudan gəlirəm. Soyducudan çıxmış bir insan var. O da mənə deyir ki, sən elə bir illərdir soyducuda saxlayırlar, donursan, heç qocalmırsan. Heç o da qocalmır. Və mənim ona olan hörmətim, mənim ona olan sevgim hər il artdıqca artır. Oy, niyə çaşırsan ki? Sabah. Sabah xeyir olsun. Şənbə bazar, ondan on kiyə. Bir də verin muskanı. Onun sonluğu var ya, belə aşırtma aldı qızı. Görüm, o barədə qoca almayıb. Əyəndən sonra açıq. Şənbə bazar, ondan on kiyə. Aradığım bir şey, burada var, burada var. Sabahınız xeyir olsun, sağ olun. Sağ olun. Hoş geldin. Hoş gününüzə gələk, o kameraya danışaq, çünki işi oradan gəlir. Hoş gününüzə gələk həmişə. Sabahın xeyir olsun. Abadınız xeyir olsun. Səhər sən ola bilər ki, idmandan elədik. Hə, bugünə, hə, 6-cı gündür. Bugünə mənim idman günüm. Nəyinə, idmanımı burada elədim artıq. Azərbaycan kişisi. Oy. Amma nə əcəbsə qarınsız. Nə əcəbsə arıq. Arıq yox, amma qardım. Arıqsan. Tü-tü-tü. Sabahınız xeyir olsun. Hələ qonaqlar çoxdur. Amma yaxşı rəqs eləyə bilmədin. Mən? Hə. Neynəsin, neçə gün ardarda o sarayda o qədər rəqs elədi ki? Yox, sarayda rəqs eləmədim, neçə gün dalbadal yıxılmışam, 7 gün dalbadal. Bu, niyə? Doğrudan yıxılmışam. Səhnəcikdə mizan elə idi ki, mən qaynana rolunda qaçanda... Hə, üzü qoyulur, üzdə yazıq. Onu da deyim ki, hələ neçə gündə yıxılacam, deməli 17-ci, 18-ci inşallah Xarikovda, qastroldu. 21-i Yekaterinburqda. Dekabrın. İnşallah. Oradan qaydandan sonra da 28-ci, 29-cu Naxçıvanda. İnşallah. İnşallah. Həyatda yıxılmayasan. Allah razı olsun. Səni də o qədər illərdir yıxıla-yıxıla gedir ki. Allah razı olsun. İzlədim, baxdım, doyunca da güldüm. Xoş gəlmişsən. Sağ olun. Amma yaxşı rəqs eləyə bilmirsən. Xoş gününüzə qədər. Qocalmışam da, yaxşı rəqs eləyə bilmirsən. Yox, yox.
qocalanlar görmür. Çağır gəlsinlər, bir sürü adamım var orada. Yaxşı rəqs eləyə bilmədi. Mən yaxşı rəqs eləyən axtarıram. Yaxşı rəqs eləyən axtarıram. O da gələr inşallah. Ay, baxalım. Yaxşı rəqs eləyən axtarıram. Ay, həyatda qırmızı gəl. Şənbə bazar, ondan 12-yə. İllər bu insanlara dəymir. Aktörlük. Aktörlər başqa şeydir. Ay, sağ ol, düz deyirsən. İllər bu insanlara dəymir. Valla. Durdu. İnşallah bugün bəd nəzərə də gəlməzlər. Axır vaxtda elə bəd nəzərə inanıram ki. Oy, oy, demə. Ay, yaxşı, sanki qadın burada qeybət eləməlisin. Eləyək də, qeybət eləyək də. İki saat veriliş qabağda da elək. Ay, elə göz götürürəm. Qulaq asır, fal kartlarım var. Birazdan falva baxın. Bax da. Mikrofon var, ey üstündə. Otur. Ama... Mən sən deyim də, o elə istəyir ki, mən tez bunun yanında oturum. Ay, nə gözəl, bugün bu səhər... Ay, bir mənə hamıca öpdü. Ay, mənə ajalmı girir. Ajalmı girir. Əslində, müğənnilərin aktorluğu son zamanlar, məncə, daha da belə yüksəlişdədir. Daha da qabarır, bəli. Bəli, aktor... Müğənnilərin aktorluğu, aktorun müğənniliyi. Müğənnilərin aktorluğu. Müğənnilərin aktorluğu. Bilirsən, niyə görə deyirəm? Aktor müğənni ola bilər. Aktor müğənni ola bilər, aktor hər şeyi bacarmalıdır. Aktor müğənni olmalıdır məncə. Ola bilər, müğənni də ola bilər. Çünki... Başım, öz işindən başqa hər şeyi görə bilər. Qoyurlar ki, bugün söhbətlər var. Bugün söhbətlər var. Deyir, qonağı sevməz, evliyəsi. Amma... Qonağı sevməz. Sən mənə gül gətirmirsən ki, mən sənə rəqs elətdirməyim. Hərifət. Şənbə bazar, ondan 12-yə. O dünyanın adamı dövrə. Təşəkkür edirəm. Çox sağ olun. Onun üçün heç bir yerdə yeri yox. Şabaşda necə oynayıb ondan başını çıxır və özünə danışacaq. Hə, yaxşı olmaq. Gözəl, gözəl. Artıq Şabaş filminin 3 aktyoru var burada. Bəli. Yerimi göstərin ki, durduz başında. Dürən harada, istir qurbanca. Puflarda da eləşə bilərsən. Hə, yox, burada elə otur, burada oturun. Cavan uşaqsan. Ya burada rahat. Ora Nadir 30 liralı. Nadir də gəlmiş. Ay Nadir bizim sizdə. Nadir nerede gördün? Yoga eləyib. Maşın Nadir yolda. Dombalaq aşıb. Birazdan ama ona mahnı oxutduracağıq. Hələ o görüntülərimiz də var. Hamısını təqdim eləyəcəyəm. Kimə Nadirə? Nadir Qafarzadə. Bizim studiyamıza gələndə sağ olsun. Aləmi qatır bir-birinə. Həm də jurnalist. Həm də jurnalist. Bəli, Instagram yaralanan həm də jurnalist. Instagram. Hə. Nadir, gəl də qurban ol, bas o zaman oturacaq. Şabaş filminin artıq 3 obrazı buradadır. Hansı ki, dekabr ayının 5-də inşallah. İnşallah. Bəli, dekabr ayının 5-də Şabaş gəlir. Mən çox sevirəm ki, filmlərdə müğənnilər rol alanda, əslində, biraz daha belə, ruslar demiş ki, iziuminkası olurdu. Yəni, o da mən belə başa düşürəm ki, hər müğənniyə... Yəni, bəhəm aktorlar yox. Yox, hər müğənniyə orada rol verilməyib. Yəni, aktorluq istedadı olan, məsələn, Rüfət Axundov. Qardaşımız orada çəkilib. Sonra Firuza xanım İbadova çəkilib. Valla mən... Nahidə orada çək. Komediyasını oxuyursan. Komediyasını. Sonra kim idi? Yavuz komediya deyil, artıq musiqili tiyatr. Musiqili tiyatr. Rafael müəllim. Rafael müəllim, əziz peşəkarımız. Komediya götürülüb bizdən, bəli, biz artıq akademik musiqi tiyatrı. Maaşınız da bizdə düzəlib yoxsa? Bəli, düzəlib, bəsinə. Akademik musiqi tiyatrı. Demə gözə gələrsiniz. Əsas repertuar dəyişdiniz, qəşəng tamaşalar. Qəşəng tamaşalar var, inşallah. Bu yaxında biz Notre-Dame Paris'e ittihaf tamaşasına. Çox gözəl tamaşa. Gəl, bax da. Gəl, bax, mən dəvət edirəm. Mən bu tamaşayı dəvət edirəm. Mən dəvət edirəm, elə olmadır. Siz
Bütün 72 nəfər risalə. Əz aramızda neçə dəfə dəvət eləmişəm. Özəm Müşfiqə yazırsan, Müşfiq Abbasova yazırsan. Neçə dəfə dəvətnaməni? Neçə dəfə dəvət eləmişəm, gəlməyib. Yalan deyirsən. Ona görə də heç dəvət eləmirəm. Sən mənim qonşumsan o yanda. Sən məni dəvət eləndə mən gəlirəm. O yanda niyə oturmusan, qurban olum? Qonşudan buz üçün gəliblər. Qonşudan buz üçün gəliblər. Ay, ay. Bəs Nadir Qafarzadə nə cəb çəkməmisiniz filmə? Səndən çəkmisiniz amma. Mən dedim axı aktyorluq istedadı olanlar. Onun açdı Nadir da o qədər istedad var. Qapını açdı Sərdar. Sərdar qapını açdı, qalmışıq burada küçədə. Gördün. Şişməyini sal. Şənbə bazar, ondan 12-yə. Yaxşı, tay, yaxşı, atalım, eləm, qırxıb, yapıram. Neyin edim ki? Mahnı çöküyürəm də, səhər-səhər. Deyirəm ki... Əhvalım yaxşıdır, əhvalım yaxşıdır. Əhvalım oxu da yaxşıdır, hər zaman belə olmur səhər-səhər durasan. Özü tez durmuşam. Yəni? Neyin orada neyin çöküyürəm? Nənələr kim burada pul gizlədir, nənələr? Sizi görəndən mikrofonum... Evdən pul çıxardım. Üz döndərdir. Nadir, sən gələn ki, mikrofonum çöktü. Nə qədər yaxşı idi, qalmışsın. Sağ ol, sabah xeyir olsun. Xoş gəlmişsən, amma yaxşı rəqs edə bilmirsən. Xahiş edirəm, sən öz işindən məşğul ol. Kim o, bəs kimi necə rəqs? Bu, nəsə bugün gələn-gələnə hamı deyir ki, yaxşı rəqs eləmirsən. Burada nəsə bir şey var. Anlaşılmaz. Hə, yox, gizlədir. Verilişlər. Ən gözəl rəqs eləyən birazdan gələcək çünki. Kimdir o? Ha, doğru. Hə, Pələng Nuri. Ay nə gözəl mahnı.
mahnıdır ya. Doğrudan. Əsl şabaşlıq mahnıdır ya sizə deyim. Halal olsun sənin adı doğrudan. Rüfət nə də şabaş mahnıları seçirsən. Hardan tapırsan bunları? Hardan tapıb seçirsən? Çox sağ ol, əla mahnıdır hə. Doğrudan əla. Gəl kömək eləyin. Mən sevirəm ki, evə gələndə qonaq. Ayağında sənin şəhərdə işləyib. Yemi, çayın hamısı yerində olsun. Və bayaqdan görürəm Zümrüd bu vəziyyət çəkir. Dedim ki, ya mən kömək eləyim sənə. Bu haranın kalbasasıdır? Bizim... Hə, bizim Azərbaycanız ki, bəh-bə. İcazə verərsiniz bir şey soruşum Rüfətdən. Elə bir keyflərində dilərik. Var, niyə yoxdur? Rüfət, nə qədər şabaşa aldın filmə çəkilməklə? İlk öncə bu şəhərdən bütün kolleksiyonu salamlayırıq. Cümləvi düzəltdə xahiş edirəm. Heç xoşum gəlmir o ilk öncə sözündən. Çünki Azərbaycan leksikonunda ilk öncə sözü yoxdur. Ya ilki var, ya öncə var. Hə, öncə bu şəhərdənin bütün kolleksiyonu... Görünə gözəl Öncə bütün bu şəhərdən kolleksiyonu salamlayıram, başda Müşür Abbas olma şərti ilə. Biz uzun illərin dostuyuq, bizim aramızda şabaş filan belə şey söhbət ola bilməz. Doğrudan biz uzun illərin dostuyuq. Amma doğrudan da inşallah dekabrın 5-dən hər kəsi yəni gözləyirik təqdimatda. Dekabrın 5-dən bütün kinoteatrlarda şabaş filmi yayınlanacaq və ilk olaraq sizləri dəvət edirik ki, birinci siz fikrini söyləyəsiniz. Bəli. Hə. Bəli, bilirsiniz ki... İndi hansıdan başlayır birinci? Gənzliyim oldu. Bilirsiniz ki, keçən... Kino teatrlarda da böyle bir şey. Bəli. Ötən həftə, hətta ötən həftə də yox, bir neçə gün bundan öncə... Bizim niyə filmimiz təqdim olundu? Növbəti niyə filmi Xəzər televiziyasının nəzdində yerləşən öz şəxsi və özəl kinozalımızda, kinoteatrımızda təqdim olundu. Birazdan biz o sujetə də baxacaq. Şabaş filminin görüntülərini də izləyəcəyik. Şabaş filmində hələ kimlər oynayıb kimləri? Nə boyda aktor dəstəsi var orada? Bizdə heyət. Çox böyük aktor heyət. Çox, çox. Yəni heyət həddindən artıq böyüyüdü. İndi görün onun texniki heyəti filan. Can Aybiçlik. Burada Allah verdi yolçuyev var məncə. Hə? Telefona çəkdik. Sonra var Firuzə İbadova. Biz artıq onun fragmentləri görmüşəm. Bəli, Rəhlə xan. Sonra başqa bir aktrisə var. Rəhlə xan da var. Tanınmış deyil mənim üçün. Rəhlə xan da var. Mən ilk dəfə orada gördüm. Firuzə xanımın doğma. Hə, ata-ana bir baxı. Onu tanıyıram, kukla teatrının aktrisəsi. Bəli, bəli, bəli. Başqa biri. Nadirkən də bizdə aktor kimi iştirak eləmişsən də. Əvvəllər, neçə ilə. Ay, mən sizin sözünüzü burada kəsirəm. Əsr rəqqasə gəldi. Sən, kovoyda aktorlar, müğənilər. Heç kim rəqs eləyə bilmədi mənim mahnımı, əzizim. Darıxmıyın, darıxmıyın mən siz, gəlirəm. Necəsən? Qonşu remont eləyir deyəsən, təmir Bunlar hamısı çox danışandılar. Mən də oynayım. Sən çalış, iki qat çox danışasan. Gəl, gəl, gəl. Remont gedirək. Baxın. Kimdir rəqqasə? Baxın. Xalq rəqqasəsi. Ayan, hamıya rəqs elətdirdi. Ayan, sabahınız səbəb. Rəqi dəyişmişsən. Hə, gördüm ki, müğənliklə tutuzdura bilir. Amma bu ayaqqablarla necə rəqs eləyəcə bilmirəm. Eləyəcəm. Bildim ki, Ayan belə giyinəcək, mən də bugün belə giyindim. Yoxsa mən bu verilişə... Şəmə bazar, ondan on kiyə. Heç kimi eləyə bilmir. Niyə elə eləyirsən? Bu biraz uzun giyindirəkdir camanında. Bu cür gözəl qıza necə deyim ki, uzun giyinsin? Maşallah. Fırlanmaq istəyir, alınmır. Gözəllik onda, əndam onda. Sırazı söz açıq. Həlbəcə çatdırıbsa, gözəlləşib gəlib. Sabahın xeyir olsun. Sabahınız xeyirli uğurlu açılsın. Həyatımda ilk dəfə defirə belə qısa giyinirəm. O da ki, gör, yəni, necə şansa düşdün. Belə-belə ehtiyacım yox. Yəni, rəqsə görə deyirəm. O bilmir ki, mən hələ yenə rəqs eləyəcəm ama. Yəqin dəyişərsiz paltarınızı. Çalışaram. Ay, diyaloga bax, diyaloga bax. Tamaşaçıya rəhm eləyərdiniz biraz, gərək heç olmaz. Kəl, buyurun ayaq xanım, harada istəyirsiniz? İcazə verin, ürək sözlərimi. Ay, qızlar açlıqdan çıxıblar. Səhər gələndən soyuducuda nə qədər? Mən yeməyim artıq. Biz rahatıq. Biz rahatıq. Bəli, əziz izləyicilərimiz, Niyə filminin qalasından danışdım. Xəzər Media Mərkəzində Ayan da oradaydı. Niyə filminin təqdimatını etdik. Artıq bütün park sinemalarda Niyəyə gedib baxa bilərsiniz, gülə bilərsiniz. Və dekabr...
Bəli, komediya. Hə, niyə? Aa, niyə filmimizi görməmsən? Niyə görməmişəm? Niyə görmüşəm? Niyə? O qədər filmlər görmüşəm. Niyə mən televizora baxıram? Niyə görmürəm? Sən bizi daha çağırmışsan, indi öz malımızı reklam eləyəsən. Özün bizi Xeyr əsi, bizim mal da sizin maldır. Əvvəlcə bir dənə bizim malın təqdimatına baxaq, malı mala qatmağa rica edirəm. Made in Azerbaycandır hamısı, nə olur olsun. Mən çox fəxr edirəm ki, Azərbaycan rejissorları dayanmır. Gənclər heç dayanmır maşallah, bir-birlərinin bəhsinə belə olsa çəkirlər, yaradırlar və bugün filmlərimiz olur. Müxtəlifdir. Biz yenə öz qalamıza gedək gələk, sonra Şabaşla davam edək. Belə bir təklif oldu ki, yenidən Niyənin filmi çəkilsin. Çünki bundan öncə 2 bölüm çəkilmişdik tam metrajlı film olaraq, amma Asimani Səbalanı o qədər tanımırdı tamaşaçı. Amma həftəlik serial olunca və trenddə də birdə olunca onun filmin çəkilmək zərurəti yarandı. Niyəni 5 nəfər soruşursa, 25 nəfər bibini soruşur. Bibi necə oldu, bibi? Təbrik edirəm mən. Sizi də, bizi də inşallah uğurlu bir film olacaq. Niyə filmindən ən çox pul qazanan adam baxır? Biz heç nə qazanmırıq. Bax, pulu bu qazanır. Bəli. Allah hamını bolkasla eləsin. Bütün qəhrəmanlar orada görürsünüz. Amma indi mətbəximi işğal etmiş vəziyyətdədirlər. Amma çox gözəldir ki, biz birazdan səhər yeməyi yiyəcəyik. Rafael müəllim də yəqin acdı. İdmana göndərə bilməmişik. Bugün... Səhər. Evdə çörəyimi yiyib çıxmışam mən. Hamımızdan daha sağlam qidalanır, daha sağlam da yaşayır. Yəni, biləsiniz. Mənim yeməyim bura gəlib. Nadir Qafarzadə. Ayan da maşallah sağlam bir dalı oxşuyur. Ürfət özünü çəkib, o qədər çəkib oturub, çəkib oturub gözləyir. Nə var odur, nə var odur, mən çox xoşlamam deyir. Ayca, biraz olmalıdır. Hara kimisi gecəyir? Ürfət, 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 hər zaman belə... Ürfət, ürfət oradan yaraşıqlıdır. Gəldi. Kadınlar geldi bahar. Yılların kadını. Ya doğrudan da bilinir ki artık evcil olmak başlar. Siz şabaşınızı mütləq alın. Yılların kadınıdır ya bu maşallah. Pendiri deyersen dişimizle bölmüşsünüz. Nadir dişten yeri yok. Dişle bacarır elemeyi onları. Dişle dırnağla. Yok yok sağ olsun ben yemeğler yok yok yok. O öyle şeyler yemir. Tərkibinde kalori var. Dayanın. Rica ederim dayanın. Çünkü dekabr ayında Türklər demiş, vizyona girəcək olan bir film var. Müşfiq Abbasov yəqin ki, bizi izləyir. Buradan onu da salamlayırıq. Coşğun bəyi salamlayırıq, mənim canım, ciyərim. Heç biri də baxmıram. Niyə ki? Yatırlar. Yatmazlar, Müşfiq yatmaz. Kim də yatsa, Müşfiq yatmaz. Bəli, Müşfiq. Rüfət mənə başa. İllərin məsuliyyətli adamıdır, sizin kimidir. Və Şabaş filmi tezliklə ixtiyarınızda olacaq. Biz isə bir Şabaşa baxaq gələk. Görəsən bu quzular gecə-gecə hara gedir belə? Qorxmursuz canavar sizi parçalayar, ay quzular! Sən öl, özüm ölüm bu kişidir. Ay, gör nə cür qaymaqlar burada çürüyüb şora döndü ya. Qazanmaqdansa, burada kişi kimi 100 manat qazanmaq daha şirindir. Apar, parçala bizi, mənim canavarım. Qoğa, bunlar hansı məhzəbə qulluq edirlər? Ay, mən nə bilir? Bəli, bunlar hansı məhzəbə qulluq edirlər? Dekabrın 5-dən artıq hər kəs görəcək. Dekabrın 5-dən böyük, gözəl bir aktyor sastavı var. Çox gözəl ha. Yəni, gördünüz bir-birini. Yox, həm oradadır. Əməkdar aktyor. Həm oradadır, amma lazım olanlar zinəndir, həmişə. Həm oradadır. Yox.
Niye? Çünkü orada hamıya yer yok. Ay, ay, başlığın gözəlliyinə bak, orada hamıya yer yoktu. Bəli, bəli. Allah sizin de filmin xeyrin versin, bizim de filmin xeyrin versin. Çok olsun, yani... filmler çok olsun, rəqabət olsun. Bəli. Ama sağlam, sağlam rəqabət olsun, sağlam. Gözəl rəqabət olsun. Bəli, sağlam, mən de onun tərəfdarıyam. Yani, qurban olma Allah, Azərbaycanlıyıq, hiç o rəqabətə ehtiyac belə yoxdur. Bilsən, mən sənə deyim Zümrüt, mənim rolumu. Nadir gəlib oynamayacaq. Niyə? Valla istəsən gəlib oynayar. Ola, yaxşı qrim eləsələr, oynayar. Bə, elə bir evindəsən, Nadir, köp elə. Bə, bə. Bir adamın çağırını bilmirdim, belə olur. Nadir də. Sənindir. Aya, hə, harada bildin mənimdir, köpələyə görə. Ay. Evet, biz kəpənək sevərlərik. Onda da ayağında var. Aa, ayağında da var. Biz kəpənək sevərlərik. Kəpənək də olur. Nadir Qafarzadə işini bilir. Elə bir yerdən gündəmə gəlməyə çalışıb ki, Nadir? Bu cür gözəl göyçək qızla duet oxuyur. Aaa, mənim şeymişim. Niyə onunla oxuyursan duet? Başaşmıyorum, Nadir bəyəm yaddan çıxmış müğənilərdən zatdan. O özünü yaddan çıxartmaz. Jurnalistlərin və yaxud da kimlərinsə yadından çıxsa da özü bir status yazıb şəkil paylaşacaq ki, o dəqiqə yada düşəcək gündəm olsun. Statusda yazmağa ehtiyac yoxdur, Zuma. Təsəvvür elə bir səhifədə xəbər verilmək. Orada kommentariya yazanda xəbər olur. Sadəcə yorum yazır da. Bitti, aləmi qatır bir-birinə durur. Bir dəvər... Yox, bugün qoymayacaq. Sən ümumiyyətlə buyursun. Mikrofon götür bu bir. İkincisi də ki, bir şey paylaşandan sonra silməzdir. Sən silirsən və o olay olur. Niyə yazırsan silirsən? Bu sözü atın, cız, aran qarışın. Dın gəlirəm, geç qalırım, sonra part deyir öz özünə. Sonra da silirsən. Heç vecimə ödür. Əsas odur ki, danışırlar, məndən danışırlar. Mən geç kimdən danışmıram. Sən də pitarda dönmüsən də, atırsan, qarşarsan, o özündən part deyir. Aa, əqib dögür. Amma bir şey yaxşıdır ki, bu insan mahnılar da tutarlıdır da. Yo, doğrudan tutar, bayaq ki mahnı, çox oynaq, çox doğrudan dillərə düşəcək. Əqib dögür, əqib dögür canım mənim. Mən bir birinci təfə oxudum. Bəli, yeni mahnı idi. Ekskluziv bu verilişdə. Sənə deyim, bugün akşamdan artıq dəmək hayatım. Demək istəyirəm ki, biz Ayanla 13-cü ildən oxumuşuq duet. Bugünə də aktualdır, bilirsən, sənin üçün. Bu duet, bəli, sənin üçün. Rüfət də duet oxuyub. Kimi ilə? Nənəsi ilə? Kimi ilə? Rüfət, sənin ilə görmək. Valla siz danışırsınız da, mən qulaq asıram. Sən qopran deyilsən. Deyin niyə görə danışa bilmir? Elə qeyinib ki, əynini başlayır, biraz rahatdan. Yox, valla rahatdan. Nəfəs al. Yox, qeyməyə bana darışmaq. Bir aç nəfəs al. Can, can. Yox, danışırsınız da, nə danışın? Əslində, mənə gəlir ki, hər bir ifaçı, istəyir aktor, istəyir müğənni olsun, gündəmə gəlməyi bacarmalıdır. Nə ilə? Məsələn, dünən biz... Əslində, gündəm üçün deyildi, biz fotosesiya eləmişdik, adi bir verilişdən. Onu biz YouTube kanalımız üçün eləmişdik ki, mahnı. Biz onu paylaşdıq elə belə, yəni öz... Elə belə, hər şey elə belə. Bizim Instagram səhifələrində xəbər portalları paylaşdı. Yox, Nadir müəllim, hamı öz sənəti ilə gündəmə gəlməlidir. Elə o bir sənət, mən sənətdən danışıram. Göstərdiyi işlə, oxuduğu mahnı ilə, oynadığı rolla. Mənim şəxsəm Instagramım, Facebookum... Yoxdur. Coşkunun yoxdur. Necə, bu şəhərdə var. Bu şəhərdə ofşidir. Amma Rafael, bizdəyiz, fake profil var da, baxırsız. Yox, Allah haqqı, heç nəyim yoxdur. Heç sən o dediyi sözü... Gözəncə, təmizlə saxqalıb. O sözü bilmədin nəcə, fake nəcə olmadın mənim. Fake yədi yalan. Ona görə də cavan qalır. Ağam, bir dənə sizə söz deyim. Bir gizli adla... Fake profillər haqqında bir şey deyəcək. Bir gizli adla bir dəfə Instagramda səhifə açdım. Şəkillərdə qız qalasın şəklini qoymuşdum. Mənə nə maraqlıdır. Mən biraz bu biş-düşlə aram yaxşı deyil, orada da yaxşı reseptlərlə qoyurdum. Gördüm elə şəkilim olub, yox, yox, özüm oradan maraqlanırdım, örgənirdim. Qurmandı da yəni. Hə, baxdım, gördüm ki, əvvəla başladılar, hələ adım yoxdur da başladılar nəsə göndərməyə, drujva deyirsiniz, nə deyirsiniz, onunla göndərməyə. Bir də gördüm ki, günüm artıq o telefonla keçir. Boş oturan kimi açırdım, görürüm də... Elədir, düzdür. Necə? Mən bayaq avtomobildə bir maşın siqnal verdi. İstəyəm, deyəm, nə var? Və günah məndədir, telefon əlimdədir. Svetoforda dayandı. Pəncərin açanda oğlan üzmə belə elir. Dedim ki, üzr istəyirəm. Yox, problem yoxdur. Dedim, telefona baxırdım. Sonra deyirsiniz ki, qəzalar niyə olur?
dedim düz deyirsə, səhvimi başa düşürəm, üzr istəyirəm dönə-dönə. Telefonu qoydum bir kənara, yoluma baxaraq. Tıxacda vaxtı, tıxacda vaxtı necə öldürək? Bu fake profillərdən danışmışkən, xəbəriniz var da, Elməddinin adına açılan profil başa bəla oldu o vaxtı. Neçəsin özüm mənim adıma açılanı, ora uşaqlara demişəm ki, bizim uşaqlara da, əməkdaşlara demişəm ki, xahiş edəm, mənim adımdan yaz ora ki, lazım olsaydı, o səhvəni mən özüm açardım. Bəli, özdən adamı yazsın. Şəkil qoyun, coşqunla ad günündə. Nə bilim, nə deyirəm, ha qardaş, bu şəkilləyə də haradan tapılır. Coşqun haqqında da oldu da. Necə də tapılır. Coşqun haqqında da açıldı, özü mənə də yazıb. Deməli, baxıram ki, coşqunun adını səhvədim və mən də direktdə yazır ki, Zuma necəsən? Vallaha belə. Zuma necəsən? Mən də gəldim bura. Təcrübəli gəlsən. Əhməd yazmış ki, Zuma da odur. Bildimi? Amma coşqun belə yazsın ki, Zuma necəsən? Gəl bu səhifənin baxışını artıraq. Kömək elə mənə, paylaş məni. Dedim, ay, coşqun bunu eləməz, axı heç vaxt, həyatı boyu eləməz. Yadıma düşdü ki, keçən ildə Elməddin haqqında elə olmuşdu. Mən də götürüb yazmışdım, Elməddin, səni təbrik edirəm, nəhayət ki, sən də gəldin İnstagrama filan. Yəni, mən onu o qədər qabartdım, düşdü saytlara. Sonra mənə hamı bir yığıb ki, Elməddindir, odur. Odur. Təzən sildim, attım bloka. Tatçıda, yəni, adınıza min hoqqa çıxarda bilərlər. Gözdürsün, ümumiyyətlə, bu telefon insanın bir yarım gününü aparır. Mənim xalam ona şeytan şapalağı deyil. Şeytan əməlidir. Bir gün bizi uçuruma aparar. Rifətin də var İnstagram, amma heç o qədər aktiv deyil. Ayyalı, Rifət şirindir, şirin baladır. Niyə susunuz, Rifət sən örgün məsum elədir? Yox, abdavoy danışırıq, bilmir kimə cavab versin. Ona görə zümrüt sual versin. Yox, qatılsın söhbətə. Qatılmış əmə söhbətin içindəyəm. Axı, danışmırsan. Biz sən fikrini bilmək istəyirik. O söhbətə birazdan qatılacaq. Mən onu bilirəm, necə qatacam söhbətə. Şirin, sizinlə tam razıyam mən. Nə deyim, mən də. Fəaliyyətlə İnstagramda yox. İnstagram yəni gözü tutulmaq. İnstagramın batasından göndərərəm, yarsan dibə. Problem yoxdur. Reklamdan o xalça yumaza dolur. Gəlin, təsəmiz deyim, pul verməyin. Ayanla Nadir Qafarzadənin bilirsiniz ki, son günlər dueti, yox hələ, dueti o biri hissədə. Mən niyə yaxan durdum? Dueti partlayış edir və hər kəs deyir ki, Ayan niyə görə Nadiri seçir oxumaq üçün? Yəni, daha gənc, daha şıltaq, daha dinamik. Getmə, duet var. Nə olur ki mənə, bax mənə nə olur? Nadir... Seven axtarar, axtaran tapar ya qismət olsa.
bir insana açır, o insan bir neçə dəqiqədən sonra kimliyini sizə bəlli edəcək. Tabii canım, tabii canım, tabii canım. Bəli. Amma mən iydən boğuldum. Maşallah, maşallah, ay Rüfət. Ay canım. Sən yəni necə olur belə oligarh kimi yaşaya bilirsən, qurban olum. Azıza, mən adım istəyirəm. Sən getdin. Rüfət. Nöş belə deyirsən. Niyə yenüş belə deyirəm? Nə olub yenə? Əti, ən bahalı ətirləri vurur. Dünki gün hamı ondan istifadə edir də, qramajdan almışam. Nə, nə qramajdan almışam? Fransadan aldım. Yox, yağıdır, orijinaldır. Nə bax, Fransadan aldığımdır. Hə, qramajdan almışam. 3 manat alıb, yağın qramını 3 manat alıb. Hə, sağ ol. Amma. Nə olur, Rafael mən? Özünüzə sinir sözlərdir, bir aktörlər oturmuşuz. Biz oturmuşuq, öz söhbətimiz ilir. Mani olmuruq sizə. Qarışdıq nə seçdik? Adınızı çəkdi, işiniz nə var? Kim? Yaxşı, mən bunu qoyuram bura. Qaşan mahnı. Sən indi 10 torbasını nə tikirsən? Sən 10 torbasını nə tikirsən? Nə tikdim ki? Oligarh kimi yaşayır. Hədə, qaşan yaşayır da, nə olsun ki? Əziyyət çəkir. Hamı belə yaşayır. Əziyyət çəkir. Zümrüt, qaşan yaşamaq pisdir. Uçuqlarına nümunə olmalıdır, doğrudan da. İnsan belə yaşamalıdır. Valla, bu belə deyil. Siz neynəmsinizsə film boyu, uşaq film alınsınız. Brilliant xanım da çox gözəl bir sözü var ki, deyir ki, ümumiyyətlə, mədəniyyətdə olan insanlar, tanınmış insanlar təbii ki, seçilməlidir nələr isə. Çünki təbii ki, heç kimə aidiyyəti yoxdur. Cəfasını çəkirik, səfasını da biz çəkirik. Amma cəfasını da çəkirik, səfasını da. Rüfət Axundov, eyni. Çalışan, vuruşan, eyni simada olan, simasını heç vaxt itirməyən, dəyişməyən bir adamdır. Tamam, sima. Ona görə də sima. Bu Rüfəti sən bizə tanıda bilməsən. Rüfət bizim bu şəhərdənin ən yaxın dostlarındandır. Fəal üzvündən biridir. Bəli. Dostlarından deyil. Rüfət mənim də dostumdur. Yox, onu da deməli dostumuzun dostusan da o heç. Başa düşmədim, mən səndən neçə illərdir tanışıq, bəli, dostum. Gəl ot yandı, balansın. Rafael, yadıma salar ama, yadıma salar ama o xəstəxana koridorlarını yadıma salar ama. Aha, söhbətlər var. Biz səninlə. Bir yerdə doğulmuşum. Hansı xəstəxanada? Bir yerdə iməkləmişik. Hansı xəstəxanada danışırsan, mən başım çıxmadım. Çox xahiş edirəm, demə Rüfətin simasını götürək. Rüfət. Rüfətin ailəsi bizi izləyir. Rüfət, bir nəzirdir, buradan çıxan kimi gəl kəsdir onu. Əllərindən öpürəm. Sən nəzir niyyət elə bir yerə. Çox sağ olun. Təşəkkür edirəm. Bütün anlarının əllərindən öpürəm. Ay, necə baş aşağı. Cənnət anlarına yalan. Valla mən... Kaş ki, doğrudan da belə baş aşağı məsum olaydı. Rüfət, bunlar istəyirlər ki... Bunlar istəyirlər ki, sən dostanışın içində özünü necə aparırsan, elə olasan. O da mümkündür, öyle axı, bu canlı... Yo, dostanışın içində necə aparır özünü? Çox gözəl xəsiyyəti var, çox gözəl... Valla, hə bir var, çox gözəl. Azərbaycanın Jim Carrey-si. Bilirsən niyə, bilirsən niyə? Rüfətin qanında aktorluq var. Rüfətin qanında sənət var, ona görə istedad var qanında. Rüfətin dost doğma dayısı, Allah rəhmət eləsin, o boyda... Bəli. Yaşar Nuri bizim xalqımızın ən sevimli onda var. Bəli, genetik onda var. Bəli. Hələ o şeytan onun da üzündə var da. Mən Rüfət Axundovun xətrini. Mən Rüfət Axundovun xətrini həddindən artıq çox istəyirəm. Qarşılıdır vallahi. Ona görə bayaqdan qoymuş qabağa kəsirsən. Oliqarx kimi yaşayırsan. Deyirəm bəli, elə yaşayır. Dost var, düşmən var. Sən o şubanla danışmırıq. Mən danışacağam Adelinadan. Gözü götürməyənlər, o bayaqki söhbət. Ay, qız, doğrudan nəzər var, elə dəhşət. Mən deyirəm də. Nəzər var, göz var. Rüfət, biraz da falla baxın. Mən belə şey inanmıram sözünüzü. Hacı adam deyil, o fal nə deyil, nə danışırsan? Həcə səndən də. Sən falla baxacaq. Ehtiram, Allah səni. Gətirdi o falı, gətirdi o falı. Mənə bir səndən maraqlısın. Sizin o qulağındakına dinlə ki, arada imkan edə bir reklam versinlər ki, cəmaat bəlkə... Reklam verəcək. Yazıq başqa şey deyir qulağıma, amma elə... Biri siqəyə çəkmək istəyir, biri... Gedək bu Nadir Qafarzadın seçilmiş əsərlərindən kitabları var. Əziz ləyicilər, bizim günümüzün gənc aktorları... Ölkənin bütün kinoteatrlarında Şabaş adlı film nümayiş olunacaq. Biz Şabaş olsa nümayiş edəcəyik. Biz Şabaşdan danışırıq. Hörməti, Xarkov şəhərində yaşayanlar, dekabrın 17-18-i sizinləyik Xarkov şəhərində. Hörməti, Yekaterinburqda yaşayanlar, dekabrın 21-də sizinləyik qastrol səfərindir və hörmətli əziz Noxçıvanlılar. Dekabrın 28-i, 29-u eləm ki, Noxçıvandayıq da.
İnşallah. Qarşılayın. Aha. Bitti mi reklam fasiləniz? Yox, yox. Durun hamımız bir şər rüyalısı oynayaq. Haydi. Aynur, şər rüyalısı bizim üçün. Çünki millətin birliyi bax elə o rəqsdən başlayır. Onda şər musiqimizi hazırlayana qədər. Necə ki, əslində yəni mənim məqsədim var idi ki, bu paltonu biraz reklam eləyim. Amma Rafael bəy bugün hər dediyimiz sözünə tər yozursa, ona görə... Öz paltonu. Hansını? Öz paltomu reklam edirəm. Xəzimi. Özdə elə bir xəzdir ki, Azərbaycanda hal-hazırda ən keyfiyyətli... Hara gedirsiniz? Oturun. Ən keyfiyyətli, ən dəbili Adelina xəz qaleriyasına Aydın xan. Durdan, bizi verin. Nə vaxt ürəyiniz istəyir? Gedək, seçək, ən gözəlini. Alaq, götürək. Adelina da bilirsiniz ki, həm xəzzi sizə təqdim edirlər, həm də özləri xəzzə qulluq yollarını belə göstərirlər. Bəli, çanta üstündə hədiyədir. Harada yerləşir? Sədərəkdə yerləşir. Əsl yol çantasıdır. Bəli. Biz bunu məşhurlarımıza verdik, hamı dedi ki, bizim üçün makyaj çantası kimi də doğrudan, ola bilər. Doğrudan, mən belə baxıram, bafeni, makyajı, hamısı burada. Təşəkkür edirəm. Adelina Xəz Qaleriyasına, bəli, bizim baş sponsorlarımız. Remember not to get too close to stars. They're never gonna give you love like ours. Where did you go? I should know, but it's cold and I don't wanna be lonely. So show me the way home. I can't lose another life. Bunu söylüyorum ve büyük bir gururla söylüyorum ki, elə bir verilişik ki, yani aile qurmağa hazırlaşan, ərə getmək istəyən, başa düşdün, yani nəsə özünə yeni bir həyat qurmaq istəyənlər üçün hər bir şey var. Adelina Xəz Qaleriyamız var, Saro çayımız var, birazdan daha geniş danışacağım Saro çaylarından. Nabə xanımın, Rafael bəylin yadına düşər, çünki gənc görünsək də yaşımız bir o qədər az deyil. O vaxtı təzə Seylon çayları çıxmışdı, evdə dəmlirdi, içirdi, sonra itdi o çaylar. Və indi yenidən Saro adı ilə gündəmdədir, Saro adı ilə bütün marketlərdən əldə edə bilərsiniz. Fil şəkli olan. Fil şəkli, amma burada qız şəkli var, tezilə o şəkli mən canlandıracağım. Yox, nə dərsən, sən dediyin çay qabaq. Biz də keçidədə satırdılar, kilosu 13 manata. Elə bu da onlardan narahat olmaq. Dadlı, ləzzətli və xəzimiz var, çayımız var, Flamingo Palazzo, möhtəşəm şadlıq sarayı. İnşallah yeni il anonslarımız hazırdır. Möhtəşəm bir yeni il gecəsi olacaq 31-i Flamingo Palazzo'da. Ona görə də indidən siz yerlərinizi sifariş edin, biletlərinizi alın. 31-i mən özüm də sizin yolunuzu orada gözləyəcəm. Bəli, Raffle Tower var. Raffle Tower elə bir yaşayış kompleksidir ki, Azərbaycanda 5 ulduzlu otel sistemində qurulub, bütün eyvanları şəhərin mərkəzinə baxır, dənizə baxır və face kontrollə oradan keçirsən, damafon filan yoxdur. Face kontrollə üzdən tanıyır və səni evə buraxır, yəni ev özü. Vay o gündən ki, bir dənə özü oxşar ola gələsində. Və yaxud da məndən birisi nə soruşla, deyir, axı əməliyyat olunsaq bizi tanımayacaqlar. Ya da deyir, burada bir nəfər göstərir. Mənim başıma ilə iş gəlir. Piyam vəziyyətdə gəldin, süfətin əyilib, tanımadım, rəhman içəri. Və gələcək birazdan. Deməli, evimiz var, diyetologumuz var, Ləman Süleymanı var. Həmən o binada yaşayır. Yox, bu ayrı yaşayır, amma o sponsorumuzdur. Gördüyünüz kimi insanları deyir ki, əməliyyat etmədən, yedizdirərək, içizdirərək, möcüzəvi şəkildə arıqladıram. Onun tərifini isə biz sizi canlı efirə dəvət edirik. Gəlin canlı efirdə necə olur ki, onu elə eləyirsiniz, onu bizə başa salın. Evralüksümüz var, məişət əşyalarımız. Bəli, hal-hazırda Azərbaycanda ən çox tələb olunan və hər müasir evdə olan... Soruşur, sizə 3 dənə sual verəcək. Əgər tapsa, sizə filan-filan hədiyələr. Doğrudan, nə gözəl. Hədiyən, adə hədiyə, deyə qətin cəhiz kampaniyasını bilirəm. Yeni ilə qədər cəhiz kampaniyasından siz də yararlana bilərsiniz. Və hətta biz elə bir verilişik ki, su verin ona. İnikologumuz da var. Hətta. Hətta.
da, ayağın. Ginekolog dəstəkçiniz var. Niyə sırazı ayağın? Mənim canım rəfiqə. Həliniz belə yağlı, çəkin öz başınıza. Yeganə xanım Əliyeva oksigen klinikasında yolunuzu gözləyir. Bəli, müraciət elin. Hətta estetik cərrahımız da var. Ayan, estetik cərrahımız da var. Elnur bəy, Elnur, müəllim Elnur bəy sizin yolunuzu gözləyir. Siz də müraciət edə bilərsiniz. Bu haqda geniş danışacağıq. Reklamlara keçək, yoxsa rəqs eləyək, keçək. Ayanı tanımadım. Onda qaydanda rica edirəm ki, bizim şərur havamızı səsləndirərsiniz. Yaxşı. Başladıq. Biz niyə görə şərur yallısını ifa elədik, rəqs elədik? Bəli. Bəli. Ekrana hoş gəlsin deyə. Televizoru, kanalımızı təzə açanlar deyəcəklər ki, niyə oynadılar? Ən ən bir fikir oldu. Görsən, Manistar dedi ki, müğənilər də ki, Naxçıvanda toy tutmaq üçün. Nadir dedi. Nadir. Əslində mehribançılıq rəmzidir. Əslində, bəli, birlik. Dostluq, birlik, dostluq. Naxçıvanda getməmişəm, yəni dedim, onlara xoş gəlmək üçün oynadıq da, indi olan deyik. Hə, nə olsun ki, bəli, hamıya xoş gəldik. Gedirəm. Amma Rəfail bəy, əslində nəyə görə oynadıq? Mehribançılığa görə. Sizin növbəti konsertə görə. Bəli. Dekabrın 28-29-u, yanda ağız reklam edin. Dekabrın 28-29-u, hörmətli Naxçıvanlar, Naxçıvanda yerləşən Heydər Əliyev sarayında sizin hamınızı, dünya Azərbaycanlılarının həmrəliyi, gördün mü? Bak, o da gəlir sözü. Gününə həsr olunmuş bu şəhərdən sol konsertinə sizləri dəvət edirik. Ayan xanım da bizi nə olacaq orada? Bir dəfə konsertim olub. Ay, nə gözəl. İndi bizi nə olacaq? Daha kimlər olacaq sizlə orada? Daha kimlər? Müşik olacaq, Doşun olacaq. Sonra Rüfət istəsə gedər. Kim istəyir bilet, samolyot alın, gəlin bizim. Sən Allah. Bizi bileti alın, gəlin. Hay can. Qapını açın. Gəl, atam, gəl. Qapını açın qoymuşsan. Aha, bura qapı kəlir. Sən bağladın qapını. Bayanlığa çağırmadın bunu. O qonşudur da, istədiyi hoş gəlir. Qrasavçı. Rəsim marça. Siz danışmırsınız belə oranj rəqsəsi. Rafaelə, Rafaelə, salam. Necəsən? Salam, aydın. Krasav çıxdı bu, krasav çıxdı. Çox şirin, çox şirin. Maşallah, çox şirin. Üzünü siləcəksən sonra. Hamı öpür. Bugün iki nəfəri ürəkdən öpdülər. Rafaeli, Rafaeli bəyi öpdük hamımız. Bir də Səidi. Allah saxlasın, adına durma. Selena bax. Yəngə, nə olur? Ziyuma, Ziyuma. Selena, Ziyuma. Bu qonşum uşağıdır, gəlmişdik. Çünki bilək sakin olun. Coşkunan, Rafael, sən həmişə coşkundan gəlirsən. Kameranın arxasında. Selena baxıb bu dəqiqə, mən deyə getməmişəm. Gəl bura, gəl bura, bir dənə sən söz deyim. Gəl o qulağımdakini çıxardaq, adam kimi söhbət edin. Sənə oradan heç nə deməsin də. Gəl özümüz danışaq, yaxşı? Gəl. Rafael, illər səni nə qədər qurtdu eləyib, qardaş. Məni qurtdu niyə? İçin, ürəyin. Uşaq qoy, özü danışsın, improvizasiya eləsin. Yalanla orada çıxdırma. Eləyir də, uşaq o qədər improvizə elədi ki, filmə təklif alıb, seriala çəkilir. İndi bu uşaq kimdir? Mən də faiz alıram ona görə. Deyin, bu uşaq kimdir? Bu uşaq mənim uşaqlarım. İstifadəci. Eşidilmir, özü öldürmə oradan, eşidilmir. Biz improvizasiya eləyirik. Şeydir, adı nədir? Adı Səiddir. Sən kimin oğlusan? Həsənir. Həsən kimin bacısı oğludur? Bilmirəm. Bilirsən. Həsən kimin qohumudur? Bilmirəm. Yalan deyirsən, bilirsən. Pələngin. Yox, ha. Pələngin elə hamı qohumudur. Eyyub Yağıbovun. Eyyub, onu da biraz evə gedəndə bunlardan biraz Eyyuba verərsən, yaxşı? Səid.
Səydin siz Eyyub Vari, Eyyub Sayağı rəqsini görmüsünüz? Yox. Uşaq bir dənə Ağa Kərim, Acay nə idi? Ağa Natiqi oxub bir dənə. Doğru. Bir dənə rəqs eləyir. Hazır eləyim oynasın. İndi Rüfət oxuyacaq. Əlləri bum bum. Rüfət oxuyacaq. Səid oynayacaq. Oynaya bilər Eyyubun orada rəqsi var. Və bir neçə dəqiqədən sonra ayağında Eyyubun ürəyinin kodunun sahibi kimdir? Onun ürəyinin kodunu kim açır? Onu biləcəksiniz. Sizə təqdim edəcəyimiz görüntülər var. Bir az sonra. Söhbətdaşım Bakının kəndlərinə Tarixdə iz buraxan Qədimi yerlərinə Fərqi yox mərdəkan Şumalanlardan Hamısı Bakındı Dolma məkanındı Zirə bir gəh nonxanı Yada sal türkanı Yanında hırsanı Hamısı Bakındı Millətim Azəridir, Bakılılar hünərlidir Soruşsalar hanımsan, denən Bakılı balasısan Millətim Azəridir, Bakılılar hünərlidir Sən bu quzular gecə-gecə hara gedir belə? Qorxmursuz canavar sizi parçalayar, ay quzular. Sən öl, özüm ölüm bu kişidir. Ay, gör nə cür qaymaqlar burada çürüyüb şora döndü ya. Qazanmaqdansa, burada kişi kimi 100 manat qazanmaq daha şirindir. Apar,
Parçala bizi, mənim canavarım. Qoğa, bunlar hansı məhzəbə qulluq edirlər? Ay, mən nə bilim? Neçəsindədir? Ayın 5-indədir. Atamla gedəcəm. Dekabrın. Gəlin. Xoş gəlirsiniz. Səfa gətirirsiniz. Eyyubu da aparacağım. Gətir, gətir. Mənlə getməyəcəksən? İşləyir bəstəkar Elçin İmanov tanıyırsan? Hə. Mənim papam. Hələ bizimki ona da Şabaşı filminin soundtrackını Elçin İmanov yazıb. Bəli, bəli, bəli. İstiyor daha da. Bak birinci mana ürəyimin. Ürəyimin kodunu da Elçin İmanov yazıb. Sözlərində mutlu. Ay Elçin İmanov bizim çox yakın arkadaşımız. İfa da eləyib. Rüfət Axundovla və Firuzə Məzəxan İbadova. İkisi bir yerdə mahnı çıxmaq. Elçin mənə də mahnılar yazıb. Yalandı. Onu deyim ki, ay ay ay, onu da deyim ki, Elçin mənə də mahnı yazıb. Doğrudur. Onu da Elçin. Onu mənə mahnı yazmıyor. Bir də mənə yazmıyor. Buradan salamlarımızı yetirək. Onu doğrudan da. Elçin müəllim bu arada sizə deyim ki, çox gözəl bir mükafatla təltif olunubdur. Moskvaya yola düşəcək inşallah. Bəli, bəli. Mən də bu yaxınlarda xəbər də yayımlandı. Təbrik eləyirəm. İnşallah. Elçin müəllimi çox istəyirəm. O mənim böyüyümdür, müəllimimdir. Onun uğuru mənim uğurumdur. Mənim uğurum da. Ayar da İstanbula hazırlaşır qayıtmağa. Yo, yo, hazırlaşmıram. Nə? Ya bir demedin götürürüm bacı olmayacağım burada gelen hafta. Ha götürürüm bir defenlik götürmürüm. Yok bir defenlik sen kimde ona bırakan ki götürürüm. Yok götürürüm oradan da Gence'ye kaydacağım sonra Bakı'ya. Gence'deki el at deme. Ben selam ondan diyete gitti gene. Paduşkan verme. Ha gel otur burada ben dururum. Yok deyem. Sonra durup uzarsan ben burada. Kurban oğlum eleme ele. Eleme. Gence'deki biznes nece gidiyor? Gence'deki biznes normal. Gelinler var gelinliler satabilirsin bacı. Satmırıq kiraya veririk ama kaşenkti normal. Çox şükür. Mərhaba, reklama bax. Gəncədə yerləşən Ayanın gəlinlik mağazasından, qalereyasından siz kirayə götürsəniz, alın. Mütləq alın, çünki... Şəxsiyyət vəsiqəsi lazımdır. Yox, ümumiyyətlə bir söz deyim. İlk gələn xanımlar həmişə gəlinlər, deyir ki, biz elə bilirdik, çox bahadır, belə elə. Dedim ki, indi yazıq Ayanın adına, şəxsiyyət mi siz elə bilirsiniz ki, burada bahadır. Gəncənin statistikasından bir tık aşağıdır, narahat olmayın. Aynı gözü. Çalışırıq ki, həm zövbür mağaza da bu. Paltarı götürən hər kəsin ayağın gəlib toyunda iştirak edəcək. Paşa alırsa, yaxşıdır. Vəz salam. Ayağından bir gəlin. İntası paltarın ayrı qiyməti var. Ayağın xanım oxumanın başqa qiyməti var. Amma gəlib iştirak edəcək də. Amma bugün burada qiymətsiz bir insan var. Onun dəyəri yoxdur. Hal-hazırda Azərbaycanda bir 5 nəfər yaxşı toy idarə edən varsa, onlardan da biri Nadir Qafarzadədir. 16-cı Nadir. Gəncədə gəlin patlar götürsünüz, Nadir gəlin. Nə var, ay oğlan? 20 min alın. Ay, sağ ol. Və salam. Respublikada 5 nəfər oxuyan varsa, 16-cı Nadir. Nadir Qafarzadə qatıldığı bütün verilişlərdə sağ olsun ki, öz şovsunu yarada bilən ifaçılardandır. Nadir Qafarzadə sözünü əsirgəmədən deyən, hər bir idman sahəsindən başı çıxan və hətta yoqanı belə bacaran icazə verin idman haqqında mən danışam. Xahiş eləyirəm, onun yoqasına çata bilməzsiniz. O elə bir yoqa eləmişdi ki, qadındadır. Necə dedilər, utanmır idman. Bu idman da efirdə eləyərlər. Sən allara fayl bək, müfət. Yenə baxın, görün, o utanlası bir şey idi. Nə var orada ki, utanlası? Baxaq da, baxaq. Valla da, idman da. Baş da qoyuruq əlim içinə. Ay Allah, eləmə, Allah. Ay Allah. Dizləri o qaldır. Ay Allah. Deyən görür, ha? Yox, yox, bir də gedəm. Dəmlin, təziqi ola, şəkə ola. Mənim evimdə olmasın, qar açılır. Birini qatdala. Ay! Tələs. Nəfəs al. Birini zodu tutar, oyurum. Alınmaz sən, Allah, qaldırın onu. Hop, sayaq, hop! Dur! Ev, eşik, mal, mülk, dövlət. Özü saxlayacaqım, özü. Keç, yana. Nadir, yenir. Bəli, mən əminəm ki, o bugün artıq bu yol belə məşğul olmur. Hamısı Nadirin sadəliyidir. Nadir niyə efir deyirik ki, sonra siz də bunu göstərib dolayasınız. İdman da qarşı nə var ki burada? Dolanmaq niyə? Ayrı var. Gözlə ələ salırlar ki, Nadirin yolqası, nə bilim. Neyin yəyi də? Onsuz da o deyənlər ömür boyu olur və olacaqlar. Adam gündənində qalmaqsa, hansı vəziyyətlərə düşmür daha yəyi? Yox, o normal bir şey idi. Yoga müəllimi gəlmişdi, yoga elə. Bə niyə doluyursan ki, Nadirin yolqasından yoxdur, nə bilim? Niyə doluyuram ki? Mən o heç vaxt dolamaram. Mən yetim, nə olur ki? Ay qızlar, ay can. Siz nə qaracıymışsınız?
Cavan adam adamlar sus. Cavan kızlar sus. Cavan kızlar sus, rəngli gelir də. Bu da mənim kimi, düzdür. Bu da mənim kimi. Gözüm daxilimiz rənglidir. Rəngarəng. O kulağa danışan kimsə o uşağı qocaldı bu şey. Saçları ağladı. Qocaldıma baxın. Ay, sağ ol. Rəngli. Belə düzdür, heç vaxt yaş soruşmazlar. Amma sizin yaşınızı hamı soruşur. Doğrudur. Hamı maraqlanır. 45 məcə? Hə, neçə yaşı var o, o xanımın? 45. Yo, biraz aşağı. Haradasa 63. 60-dır, burası öz xəbəri yoxdur. Allah rəhmət eləsin Elçini. Allah rəhmət eləsin. Elçin Həmidov. Allah rəhmət eləsin. Həmişə, hər il ad günümdə belə eləyir. Bugün Naydan 72 yaşı tamam olur. Hər düşmə xeyriyə uzadasın. Ay, 72 yaşı. 72 yaşı. Hər ildə o 72 yaşımı qeyd edirik. Hələ 72-dir. Yox, sizə bir şey deyib. Bax, bu ki var. Ay, nənədən çıxmırıq. Ayam. Biz yaşıdıq. 30 yaşındayım. 89-cu ilə. Ay, mənim qızım. Mən onda səndən çox böyüyəm. Məsələn, mən hər zaman yaşımla fəxr etmişəm. Mən də fəxr edirəm yaşımdan. Çünki... Mayıqada, mayobagatsın. Bəli. Çox şükür Allaha ki, o deyil ruhlarım yaşı. 48 yaşım var, 48. Mənim yaşım artıq 59-un içindəyəm mən. 59 yaşın içindəyəm. Ay, inşallah 60 illik qeyd edəcəyim. Bəli, inşallah 60 illik qeyd edəcəyim. 50-ni qeyd edəcəyik. Gözləmirdin. Heç. Yaxşı qalmışsan amma. Maksimum. Neçə dedi oldu? 59 yaşın içində. Yaxşı da. İnan bu neç qazan? Mən 57 verərdim. Mənə neçə yaş verərsiniz? Mənə neçə yaş verərsiniz? Ya bu boyu. Yaş söhbətini açdıq. Elə insanlar var ki, vallax, bugün 60 yaşı da olsa, sabah 70 yaşı da olsa... Fərqi yoxdur. Necə gəlib, elə də gedəcək bu həyat. Bəli, elə insanlar da var ki, əksinə. Cavan qızdılar, oğlandılar. 20 yaş, 25 yaş var. Amma özlərin elə aparırlar ki. Elə bil ki, 45 yaşı ötüblər bunlar. 70-i, 70-i. Bunlardan ağıllı, bunlardan bilgi yoxdur. 50-ni, 60-ı ötüblər. Bax, bu yaxında bu sıra gün. Zümrüt yox, Zümrüt xala. Allah verdi bana ad günü. Ruf Allah verdi bana ad günü. Buradan da onu təbrik edirəm. Təbrik 64 yaşı, o da gizlətmir, doğrudan da qadın öz yaşına fəxr edir. Bəli, mən fəxr edirəm öz yaşından. Mən də fəxr edirəm öz yaşından. Çünki ruh yaşım 18-19-dur. Çünki biz səhnədəyiksə, efirdəyiksə, ekranlardayiksə, biz o zövqü cəmaata vermək, öz pərəsişkarlarımıza bəxş edirik. Gör, saat 8-də mən nəyə görə oyanmışam? Gəlib burada kimisə... Ad gününü, yaşını qeyd eləməyə üçün. Niyə görə? Sən oyanmışsan, verilmiş üçün, pozitivli üçün. Amma necə şey deyim, incimə. Görürsən. Demə, incimiyim. Demə, deyir, incimiyim. Sən mənə inciməzsən. Niyə? Xeyr o. Yox, inciməzsən mənə. Öyle inciyərəm. Dirsəyimlə buradan, müzəyim. Ay, o sənin o dirsəyimlə vurmalı. Mənə, yəni, ancaq... Gözəl ifadə kimi ola bilər. Hə, de görün nələr. Deyə atam, deyə. Dəb, xaricdən cavan qalmışsan, amma daxildən çox qocalmışsan. Ay, Zümrüt. Zümrüt, göz dedim. Zümrüt. Hayca. Sən mənə neçə yaş verərsən? Sən doğulmamsan hələ. Sənə neçə yaş verərəm? Sənin dibinə mənə bir onu bilirəm ki, bulvarda mənə maşın sürməyən adam mənə maşın sürdürtdürdü. Bulvarda? Yeniləncəyə otuzdurdu. Hə, o maşından. Bəli, bəli, bəli. 72 olan haradasın, yaşın. 6 yaşın var. 6 yaşın var. 6 yaşın var. Yaşı qalmışsan. 6 yaşın var. Hay Allah, Allah saxlasın. İnsanların ürəklərinin, həyatlarının bəzi kodları olur. Hər birimizin de kimi nə... Gidir, Ayan xan bəyə oxudu da ürəyimin kodu. Bəli, ürəyimin kodunu da, bəli. Samatın sözü niyə təkcə alıb edirsən? Öz mahnı bu. Ona gəlir. Sən ürəyimin kodu, sən ürəyimin kodu var. Rafay ona gəlir. Qoy sözün üstündə. Ya hər adam aça bilir də bu kodu. Error verir. Sən də açılır. Yox, sən də açılır. Sən də ya kodunu niyə deyirsən? Kodlar yox məndə. Kodsuz insan. Skorşu paralısı. Bu da Nusrat Ət kimi. Ay, çox karizma. Özümüz olun da. Nusrat nə deyir? Çox xatlı. Yaman sataşır sizə bir-birimizə. Kimə? Ayan, sən ayana. Yox, Rafael, gör nə deyirsə. Tamam, bala, Rafael, biraz kinodan danış da. Ay, Allah sağ ol. Səni Allah sağ ol. Geç geldim deyək. Burada. Can, bax, deyirəm, buna görə çağırırlar. Mən gecəmişəm, xəbərim yoxdur. Onda qoy, bax, ikimiz də bir yerdə giymişsiniz. Rüfət həmi danışsın sənə. Biraz danış da kinodan, nə olur. Mən deyirsən, mən deyirsən, gələ deyirəm ki, dekabrın 5-i. Biraz ondan danış. Biraz özündən danış.
Səhidkinin çox maraqlıdır. Özdə 18-dən yaşdan tutmuş 81 yaşında kimi tamaşası gəl baxarsan, sən də gəl baxarsan. Papa ilə Eyyub əminə gəl baxarsan. 18 plus da axı. Hə da 18 81 kimi. Səhv dedin. Hə 18 və 18. Qoymurlar ki danışım. Qoymurlar ki danışım. Hə onda Səhid gələ bilmir. Səhid mən gedərəm sənin yerinə. Niyə? 18 maşallah bildiniz biz bilmirik. Ağsaqqal kişidir. Sual verir, qoy cavab versin məndə. Hə Rüfət buyur. Müşfiq Abbas onun için osudur. Çox gülməli və maraqlıdır. Həmçində bugünkü gün gündəmdə olan bir mövzudur musiqiçilər arasında. Yəni həm musiqiçilər həm də ki musiqiçilər hələ bir şalaş qalıb ki. Anoş qalmayıb. Ona adıdan soruşur. Başağa sual verir. Kinonun adı Şabaşdır. Nə deməkdir Şabaş? Bilirsən? Yox. Ondan danış da. Qulağına, qulağına deyəcəklər. Birinci Şabaşı başa salın nə deməkdir? Mən də başa salındım. Mən bilmirəm Şabaş nədir. Ümumiyyətlə Şabaş bilmirsən gönədir. Şabaş var indi. Şabaş deyə. Baba bir dəqiqə bax Şabaşa gəldik indi filmlə aralanmayaq da yadma salın. Belə elə əslində bizim adətlərimiz yedir. Şabaş nəyi pis idi ki? Qoy elə idi da. Şabaş var da, var da, var. Nadir elə qoylar var ki, var. Valla var. Şəkirdə var da. Nə danışsa? Hansısa bölgələrdə qalmıyor, hansısa bölgələrdə qalmıyor, amma hər yerdə qalmıyor. Ürəyi istəyən, bu məcburi bir şey deyil. Məcburi deyil, amma gözəlliyi var idi onun. Məsələn, Şabaş deyil, ağla tamada gəlir, tamada Şabaş döndür. Şabaş atırsan toyda. Qabaq danışırdılar, musikantlar dəvətləyəndə, deyir, Şabaşa gəlirsiniz. Qabaq elə bir söz var. İndi müasir adı var o Şabaşın bugünkü günü. Nəmər. Nəmər. Nəmər deyil, düz demiş. Nəmər başqa şeydir, hə. Qoymadılar, edən, hamısı qırdalı cindir. Danışmaq amma. Nəmərdir. Daha danışmaq. Mən səndən xaric edir. Oynadığın yerdə pullar başından səpilsin. Valla mən bilsən ki, oynayıram başıma pul səpilir. Səhər qədə oynayanım belə. Pullar yığılır. Sonra musiqiçilər arasında bölünür. Yəni. Onu axırıncı ilə kimi. O əslində xoşladığım bir adama bir növ, belə deyək, toyda öz hörmətini göstərməkdir. Ya musiqiçiyə, ya bəlgənin oynayır onun xətrinə. Ya bəli, şirinliyin bir növüdür. Onu tarixə salan son zamanlar. Rusiyada məsələn Şabaş deyirsən, bu hansısa bir işin sona çatıb qalışmağındandır. Davay Şabaş, Raskol deyirsən. Şabaş deyirsən. Telman İsmayılov olur, o da bizim Azərbaycanlıdır. Tarixə çıxan oldu. Ondan çox Şabaş atan olmayıb. Azərbaycan əsirli Şirvan yəni. Ay ayam, nə var axıcı və Şabaş belə töküblər başından uzun. Mən həmişə ümumiyyətlə bir Şəmkirdə olubdu belə bir şey. Aa, Şəmkir toylarında Şabaş tökürlər adam başına. İstəyəndə tökürlər. Bilsəydim bu vaxta qədər çağırılanda gedərdim. Bir də məsələn toya çağırıb getməmişəm. Yox, Şabaş tökürlər. Elə evet başa bu. Ya başa indi elə verir əldən. Şabaşdır, o da Şabaşdır. Amma bu filmdə deyəsən Şabaşı... Məsələn, Moskvada Yahudi toylarında çox olub. Amma baxam, bu filmdə Şabaşı deyəsən, bilmirəm, nə yolla əldə edirlərsə... Amma bu filmdən sonra... Coşkun yenə qadın obrazına girib. Doğrudan bu mövzu çox maraqlı mövzudur. Çox maraqlı mövzudur. Gündəmdə olan mövzudur və onun sirlərini Müşfiq Abbasından açıb. Mən inanıram ki, filmə baxandan sonra tam biləcəksiniz Şabaş nədir və orada muzikantlar nələr çəkir, sənət yoldaşlarımız nələr çəkir. Sizin obrazınız nədir orada? İnşallah yəni... Sakin də başını oyun açmırsınız. Bu filmdə əsas baş rolu... Prosesləri Müşfiq Abbasov bunu kinoda əks etdirib. Qoymadır, danışmadır. Çox reallıqlar var ki, deyirlər ki, qajda şot ki, yez dolu. Ona görə sevilir də. Ona görə də... Gerçəkləri səviyyəli belə deyək təqdimatda təqdim edirik. Nə insan, nə incimirik, amma qəbul edirik. Özümüzə kənardan baxırıq. Ona görə ssenari Müşfiq yazdı. Elə bir özümüzə kənardan baxırıq, gülürük. Müşfiq yazdı 19 ildə ona görə bu şəhərdə ümumiyyətlə kollektivi 19 ildə var. Var, olacaq da. Allah tamaşaçıları var eləsin. Bəli, İlk növbədə. Yəni, varsa onlar da var. Bizim, yəni, tək bu şəhərdədən gəlməyir. Yəni, bugün, məsələn, deyirək, sənətkarı xalq yaşadar. Düzdür, bəzi sənətkarlar onu başqa tərəfə yozur. Amma onun da haradasa, yəni, xalq sənə əl çaldı, baxdı, deməli, sən yaşayırsın. Gəldi, getdi, tamaşalar var, deməli, sən yaşayırsın. O tərəfdən də yaşayır. Üzülürüm, ümumiyyətlə, mən çox şadam ki, mən Rafael Gilinə, ümumiyyətlə, bu şəhərdə komandası ilə neçə illərdir biz dostuq, yəni dostuq eləyirik. İlk gündən, sənətdə olan ilk gündən demək olar ki, düzdür. Sənətdə olan ilk gündən, yəni ki, mən özüm sənətdə 40 iləm. Rafael müəllimin özdə bir-iki dənə çox belə mənim sloganları var ki, o beynimdə həkk olunubdur. Həyatımızın ifadəsində çevrilir. O qədər məntiqli sözlərdir ki, məsələn deyir ki, orada tamaşa məhəllədə deyir ki,
Bəy, Südəbə başı, sən deyəsən müğənnisən, uşa bir dənə albomun çıxıb uşa. Yəni, bu sözdə görün nə qədər məntiq var, Xod gedirsən, yəni. Yox, bir dənə albomun çıxıb uşa. Başqa söhbətlərdir, yəni, zarafatla hər şeyi həyatı başa salarkən, həyatın gerçəkləri var. Yəni, müğənnilərdə də, sadə vətəndaşlar. Zümrüt, mən də onu deyirdim, ay Zümrüt. Zümrüt, mən də onu deyirdim ki, Rafael Gindən bizim iş birliyimiz birinci film deyil. Artıq ikinci filmdə bir yerdə birlikdə işləyirik. Yəni, ilk filmimiz olur Bakı-Moskva qatarı. Çox gözəl, maralı film. Sizin onlardan ilk iş birliyiniz. 15 gün qatarla Siyazana gedib qayıtmış. Gedib qayıtmış. Və onda orada qatarda yaşayırdınız da. Bəli, yaşayırdı. Sağ olsunlar. Və o doğrudan da, o 15 gün bizə necə doğrudan bir nağıl kimi gəldi. Bir birlikdə 15 gün. Biraz da əzab əziyyətli deyəsində. Yox, o əzab əziyyətli. Sözsüz bizim işimiz əzab əziyyətli. O baxır, adam bu kino ki var, ha. O kino çox qəliş şeydir. Allah rəhmət eləsin. Komanda güclü olanda mən bu komanda ilə çox yaxından dostam və hər dəfə mən onlardan təklif gözləyirəm ki məhz bunların cütlüyündə bu şəhərdə konsertində heç olmasa mənə bir dənə balaca heç olmasa bu dəfə sənin çəkilişdə saat neçədə idi yadıva sala bilərsən sənin iminlə çəkpüstə ilə sən bir yerdə çəkilirdin. O epizod. O epizod. Mən saat 10-dan gəlmişəm və bizim çəkilişimiz başladı. Düz saat 2 idi, 3-ün yarısı idi. Və neçədə bitdi səhər? O səhər 6 idi, neçədə. Orucluq vaxtı idi. Bəli, orucluq vaxtı idi. Bəli, bunlar iftaracılıq. Dəyişikdədir. Təsəvvür özlə, mən də tamaşadan gəlmişəm. Tamaşadan çıxıb, tamaşadan da yorğun arın çıxırsan gəlirsən. Demişəm, saat 10-da mən oradayam. Və mən gəlmişəm, gözləmişəm, başqa səhnələr çəkilirdi. Möhtərəm, möhtəşəm bir restoranların birində, bizim Şarlıq Sarayların birində. Orada olan bizə qullu, yeməyi, içməyi, hamısı öz yerində idi. Və mən orada təsəvvür, tamaşadan sonra mən bütün yorğunluğum çıxdı orada, dincəldim və sonra çəkildim. Amma o çəkiliş mən babası gəldi. O filmdə məncə, bu dəsə. Çəkilişdə, hələ düz çəkilişin ortasında elə yıxıldım, ayağım sürüşdü və qovum sürüşdü. Nəzər. Yox, ayağım sürüşdü, yıxıldım, biraz o yaxşı çıxmıyor. Ayağı sürüşdü, yıxıldım. Nəzərdi gözdü. Məncə, bu dəfə bu filmdə ən yadda qalan obrazlardan biri Rüfət olacaq. Rüfətə, Rüfətin mən də balaca epizod oldu. Balaca epizod da amma. Yəni, əslində hələ... Desən, yoldan çıxardan obrazdır. Ən maraqlı obrazdır. Yox, yox, yox. Yoldan çıxardan hamını, yox. Yox, əslində... Onu deyim, Rüfətin bir də Firuzə xanımı, maraqlı obrazdır. Rüfət və ya uzundan qulağından dedi. İşinizdə olur, uşağın söhbətini dərsdir. Əslində, musiqiçilərə və müğənnilərə onların ətrafında baş verən hadisələrdir. Sücret də elə... Sücret, belə deyək də, hadisələrin cərəyan eləməyi də Rüfətdən başlayır. Danışdır. Harusa 50% özümü oynamışam. Yox, sənin xasiyyətin elə deyil. Özümü oynamışam. Yox, yox. Yəni, Rüfətin Allaha şükür bugünlərə elə bir şey eşitməmişir. Dedi, özümü oynayıram. Rüfət olaraq özümü oynayıram. Rüfət, yəni oxuyan kimi. Orada pul kəsmək söhbəti var. O Rüfət mən elə eşitməmişəm ki, bir musiqiçinin. O barədə Rüfəti hamı çox istəyir. Rüfətin musiqiçiləri də, xanım ifaçıları da, yanındakilar. Yəni, o çox saf, pak, təmiz. Amma sözün həqiqi mənasında, yəni ki, bəzi adamları nəzərə alsaq, yəni, həyatda gedişat olan bir şeydir, yəni bizim camiyədə. Yəni ki, Müşrik onu çox gözəl fikirləşir. Və bəlkə də bundan sonra da, baxandan sonra... Ayan da çəkində filmə. Ayan. O qədər istəmişəm ki... Mənim odunlara gücüm çatmır. Uşağın ağıl danışa. Odunlara gücüm çatmır. Nənəm sizə yaxşı... Biz bunu nəzərə alaq. Çox xahiş edirəm yüksək səviyyədə. Nəzərə alın ki, mən yaddan çıxmayım, çox istəyirəm. Amma ayağınızda soruşmalıdır ki, hansı rolu istəyirəm? Nə istəyirəm? Bayvik rolu. Orada? Mənə nə rolu yaraşan? Mənim aktrisalıq qabiliyyətim çox güclüdür. Güclüdür. Çox çətinliklə gəlmişəm bu sənətə. Sən burada xatansın da hindistan sənə? Hindistan qızdan hoş. Kimin fanına baxım? Mənim, mənim. Mən söz vermişim.
Növbəti reklam arasında. Mənə söz vermişdi. Bu dəqiqə, bu dəqiqə fala baxacağam. Sonra baxarım. Bak keçəndə mən falıma baxır, qızılın bəxtəri çıxır. Düz baxır da, palçı. Mən falıma baxmışam ki. Ona görə ki, küfür şeylərlə danışırsınız. Deyir, falıma bax, bəxtim açılsın. Onun bəxti çoxdan açılır. Maşallah ki, bizim studiyamızda bugün bəxtsiz insan yoxdur. Hamısının öz gözəl bəxti var. Ne onu hamı tanır? Həsən Həsrətli tanıyarsan. Ay, canım əcəl. İnanırsan, səhər saat 8-də mənə mesaj yazıb ki, ürəyim hiss elədi, sadəcə olaraq dua oxuyuram, hər şey yaxşı olsun. Dedim, hardan bilirsən, mən yuxumu qatmışam, necə hiss elədi? Ay, da, mən də yuxumu qatmışam, Həsən. Ağlaya-ağlaya oyanmışam, saat 6-da. Reklamlarda mən danışacağam bunlara yuxumu və birazdan burada son hissəmizdə möhtəşəm hadisələr baş verəcək. Ona görə də... Səndən incidi, bütün ümidlərim səndən incidi Sənə ürəyim dedin, məndən incidi Mənim ürəyim, mənim ürəyim Ürəyi nədənsə inciyə.
tutmaq olur belə mahnılarla. Belə mahnılarla tuturlardı. Artıq. Çünki bir gündə doğrudan da mahnının tutmağı və insanların sevməyi bu hər müğənniyə nəsib olmur. Birinci duetimizdə də belə oldu bu duet. Çox sevindim. Tək elə olsun. Birinci duetimiz hansıydı? Tək elə olsun. Pəncərənin önündə gül saxlayıram. Pəncərədən taş gəlir. Onun cərənin slow versiyası. Ara havalandıran rüzgar. Sponsorlardan danışan biraz vaxtımız azdır. Canımdırlar. Evet. Görsünüz dostlardılar. Mənim için qayğıma qaldılar. Verilişin qayğısı da qaldılar. Zuma. Ama mən... Davay başla sponsor ver. Ama ben Ayanın o küçük bir videosunu istedim size təqdim edeyim. Ayanın ürəyinin kodu, kodunun sahibi ve onun kodunu bilen bircə adam var. O da kimdi? Ayanın kızı. Əslində ailə çox önəmlidir hər birimiz üçün. Ailə ailə haqqında hərdən ayanı bilirəm ki, dolur və sevənlərlə paylaşmaq istəyir. Amma biz bu mövzu haqqında çox özəl X magazində danışacağıq. Ay, danışın mən. İki bacı baş-başa verib qarşılıqlı ağlayacağıq. Amma nə yaxşı ki, həyatda bizi həyata bağlayan övladlarımız var. Qızlarımız var və inciməsinlər məndən bu sözümə görə hər dəfə deyirəm onu, qız anası olmaq başqa bir hissdir. Yəni, Rəfiqə kimi böyütdüyümüz qızlarımız var. Bir dənə qızdır, görsə hamı məndədir. Qızımızın tezliyə toyu olacaq. İndən ona xoşbəxtlik arzuluyuram. İnşallah ki, çox xoşbəxtlərdən olsun. Ağlama, ayam. Hər bir ananın doğrudan da arzusu istəyirdi ki, balasının xoş gününü görsün, evladının xoş gününü onların xoşbəxtliyinə baxıb biz də xoşbəxt olaq. Yeganə balalarımızdır da. Bir şey demək istəyirəm ki, kənardan baxıb o qədər xoşbəxtçilik verirsiniz, o qədər bəxtəvərçilik verirsiniz ki, amma daxildə nələr yaşanır, nələr yaşanıb, nələr bitir, onu heç kim bilmir və heç kim də bilə bilməz. Tezliklə X magazində yepyeni bir bölüm başlayırıq və o bölümü də mən Ayanla açıq elan etmək istəyirəm. Hı. Amma bir dənə biz magazinimizin də anonsuna baxaq. Bugün 16:40-da gələn həftə gəl. Səni pis günə qoyurlar. Mən sən qəşəng gəlirəm. Gəl əzizim. Gələn həftə. Gələn həftə make-up rubrikasına gəlirsən. Hə. Bəzimdə sən qəşəng. Nə X magazinimizə baxaq, sonra qayıdaq. Mənim özüm Cəm Yılmaz X magazindəyim. Herkese çok selam söylüyorum. İzlemeyi unutmayın. Selamlar X magazin izleyenleri. Bakü'deyim, çok güzel bir röportaj yaptık. Ay, siz de mi Azerbaycan'a geldiniz? Niye? X magazin bugün 16:40-da Xəzərdə. Bəli, bugün 16:40-da Xəzərdə Azərbaycanımıza təşrif buyuran nə qədər bizim türk qonağımız var idisə, hamısı bugün sizə təqdim olunacaq. Türkiyəli qonaqlarımız. Adelina Xəz Qaleriyasına öz təşəkkürümü bildirirəm. Həsi söhbətiniz eləyin. Adelina Xəz Qaleriyasına təşəkkürümü bildirirəm. Bizim doğmalarımız, yaxınlarımız, sabah mən sponsorlarıma biraz daha geniş vaxt ayıracağım, söz verirəm. Adelina Xəz Qaleriyası bu qış ən dəbli, ən özəl sizə geyimləri, xəzləri təqdim eləyir. Tezilə biz Ayanla da gələcəyik. Ayan, gedək Adelina Xəzə. Gözəl bir şıq bir geyim sənə hədiyə eləsinlər. Ay, çox istəyirəm. Gözəl bir xəz hədiyə eləsinlər. Çox bu aralar. Biz bizə gələn həftə Ziya bəy, Ayan xanımla sizin yanınızdayıq inşallah. Sara çayları.
Qonaqlarıma da təqdim edəcəm bugün. Əlbəttə ki, Mayvi xanım, ürəyiniz hansını istəyir, gəlib götürə bilərsiniz. Bəli, sarı çaylardan yaşılı da var. Hədiyə bilmək hədiyələri çox sevir. Can, əlbəttə ki. Sarı çaylarının artıq yaşılları da var. Yaşıl öz sağlamlığını qoruyan tamaşaçılar, insanlar, xanımlar daha çox istifadə edir. Sponsorlar Ruje biləndə ki, burada bu qədər qonaq var, hər an payını göndərməliyik. Onlar göndəriblər onsuz da. Ətirdən tutmuş. Göndəriblər. Onların hamısını sizə təqdim edəcəm. Siz keçmişsiniz dalına, qaraqalara. Mən heç bir sponsorun malının dalına keçmirəm, Rəfail bəy. Qurbandır sizə Saro çayları. Saro çayları dadından doymaq olmur. Ona görə də siz də seçiminizi Saro çayından eləyin. Bir təam, çayınızı dəmləyin, dadına baxın, sonra mənə geri dönərsiniz. Və hətta belə bir müsabiqə elan eləmişik ki, izləyicilər hamısı özlərinə uyğun olaraq kreativ videolar çəksinlər bizim sponsorlarımız barəsində. Hansı video daha yaxşı olsa, kimi bəyənsək, təbii ki, hədiyələrimiz də onların olacaq. Ləman Süleymanovaya dərin təşəkkürümüzü bildirirəm. Əslində, bugün gəlməli idi, amma yenə nədənsə gələ bilmədi. İnşallah, üzümüzə gələn həftə gəlsin və bizə bu əməliyyatsız arıqlamağın metodları nələrdir, sirləri nələrdir, onları açıqlasın. Bizim çox ehtiyacımız var. Elnur Məhrəli. Sizə də təşəkkürümüzü bildiririk. Siz də bizə qatılmışsınız, amma mən sizinlə çox belə yaxından tanış olmaq istəyirəm, Elnur bəy. Çünki elə bir mövzudan söhbət gedir ki, hər bir xanıma, bəli. Heç bir estetiyim yoxdur. Məni ələ salırlar, bax belə. İki dəfə efirdə dedim ki, mən yeganə aparacağım ki, mənim estetikim hələ də yoxdur. Düşüb dillərinə. Amma istəyərdim, hə? Yox, istəməzdim. Yox, ehtiyac yox. Yox, ehtiyac yoxdur. Amma Elnur bəy öz peşəkarlığını bizə göstərməlidir, bizə deməlidir. Ona görə də Elnur bəy sizi studiyamızda gözləyirəm. Gəlin ki, daha aydın danışaq. Sonra mən sizin klinikaya gəlim, oradakı işlərə bir baxım, onları da çəkim. Ola bilər ki, mən də sizə müraciət eləyim, yararlanım. Raffle Tower, minnətdarıq sizə. 5 ulduzlu otel kompleksli evlər. İnşallah o evlərdən də bizə hədiyə verərlər. Ayan, Rafael bəy. Ay, nadir. Bizə bir... Ağ şəhərdə yerləşir. 5 ulduzlu otel kompleksində tikilib, bütün pəncərələri şəhərə baxır. Bəli. Və Evrolux. Evrolux məişət əşyalarımız. Mənim həm burdakı mətbəximi Evrolux bəziyir, həm də evimdə mətbəximin bütün əşyaları, bütün texnikaları Evroluxdandır. Flamingo Palazzo, dəyərli dostum Kamran, yeni ilə möhtəşəm bir show proqramı hazırlamışıq. İnşallah ki, Azərbaycanda ilk restorandır ki, orada işıqlandırma fərqlidir və coşqulu olacaq hər bir şey. Gələn həftə anonsları sizə təqdim edəcəm və yeganə Əliyeva, bizim dostumuz, verilişimizin sponsoru, dəstəkçisi Yeganə xanım Əliyeva Oksigen Klinikasında yolunuzu gözləyir. Əziz xanımlar, sağlamlığınıza bağlı ginekoloji bütün problemlərinizi gedib ona danışa bilərsiniz, güvənə bilərsiniz. Bir daha filminiz xeyirli uğurlu olsun. İnşallah bir də qeyd edirik. Dekabrın 5-də artıq hər bir kəsə təqdim olunacaq. Ailəvi baxa biləcəyiniz, dincələ biləcəyiniz, gülə biləcəyiniz. Bəli, gülə biləcəyiniz möhtəşəm bir film gəlir. Xəzər televiziyasında bilirsiniz, niyə filmini artıq təqdim elədi. Ona görə də baxın, gülün, əylənin, Müşfiq Abbasovu təbrik eləmək istəyirəm. Çünki onun zəhməti, əziyyəti çox böyüdü, bunu hamımız bilirik. Bəli. Oyalar yuxudan. Coşku. Qalıb o əllərinin izləri məndə, qalıb o bal dilinin sözləri məndə. Bu nə dərddir, nə müsibət, nə bəladır çəkirəm, üzülür ümidlərim, tək əcələ göz dikirəm. Baxıram cavallara, hamı gülür, hamı danışır, doğrudan maraq
xeyrinə.